Aprelin ikinci günü üçün Azərbaycanda gözlənilən hava şəraiti olduqca maraqlı və diqqətə layiqdir. Bu gün ölkə ərazisində temperaturun nisbətən yüksələcəyi və bəzi bölgələrdə yaz fəslinin daha aydın hiss olunacağı proqnozlaşdırılır. Bu məlumatlar Milli Hidrometeorologiya Xidmətinin açıqlamasına əsaslanır və gündəlik həyatınızı planlaşdırmaq üçün faydalı ola bilər. Paytaxt Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu keçəcəyi gözlənilir. Gün ərzində əsasən yağmursuz hava müşahidə olunacaq ki, bu da açıq havada vaxt keçirmək istəyənlər üçün əlverişli şərait yaradır. Bununla belə bəzi ərazilərdə arabir dumanın əmələ gəlməsi ehtimalı var. Xüsusilə səhər saatlarında bu duman görmə məsafəsini azalda bilər. Buna görə də sürücülərin daha diqqətli olması tövsiyə olunur. Küləyin istiqaməti əsasən cənub-şərqdən olacaq və mülayim şəkildə əsəcək. Bu isə havanın nə çox sərt, nə də tam sakit olacağını göstərir. Gün ərzində temperatur gecə saatlarında 10 ilə 13 dərəcə isti arasında dəyişəcək. Gündüz isə 16 ilə 21 dərəcə isti təşkil edəcək. Bu temperatur göstəriciləri yaz mövsümünün tipik xüsusiyyətlərini əks etdirir və insanların daha yüngül geyimlərə keçməsinə imkan yaradır. Atmosfer təzyiqində də müəyyən dəyişikliklər gözlənilir. Belə ki, təzyiq 758 mm civə sütunundan 754 mm civə sütununa enəcək. Nisbi rütubət isə 65 ilə 75% arasında dəyişəcək ki, bu da havanın bir qədər rütubətli olacağını göstərir. Azərbaycanın digər bölgələrində də hava şəraiti əsasən sabit və yağmursuz olacaq. Lakin gündüz saatlarında bəzi dağlıq ərazilərdə az miqdarda yağıntı ehtimalı mövcuddur. Bu yağıntılar qısa müddətli olsa da həmin ərazilərdə yaşayan və ya səfər edən insanlar üçün nəzərə alınmalı məqamdır. Bundan əlavə bəzi yerlərdə yenə də arabir duman müşahidə oluna bilər. Rayonlarda külək əsasən qərb istiqamətindən əsəcək və bu da hava kütlələrinin dəyişməsinə səbəb olacaq. Temperatur göstəricilərinə gəldikdə isə gecə saatlarında 8 ilə 12 dərəcə isti, gündüz isə 21 ilə 26 dərəcə isti arasında dəyişəcək. Bu isə bəzi bölgələrdə artıq yay havasına yaxın istilərin hiss olunacağını göstərir. Dağlıq ərazilərdə isə hava daha sərin olacaq. Gecə saatlarında temperatur 0 ilə 5 dərəcə isti arasında dəyişəcək. Gündüz isə 8 ilə 13 dərəcə isti təşkil edəcək. Bu dağlıq zonalarda yaşayan və ya ora səyahət edən insanlar üçün daha isti geyimlərin vacib olduğunu göstərir. Ümumilikdə aprelin ikinci günü Azərbaycanda hava şəraiti sabit və nisbətən isti olacaq. Bugün açıq havada fəaliyyətlər üçün əlverişli hesab olunur. Lakin səhər saatlarında duman, bəzi dağlıq ərazilərdə isə qısa müddətli yağıntı ehtimalını da unutmaq olmaz. Hava şəraitini nəzərə alaraq gününüzü düzgün planlaşdırmaq həm rahatlığınızı, həm də təhlükəsizliyinizi təmin edəcək. Belə hava şəraiti yaz fəslinin ölkəmizdə artıq tam hiss olunduğunu göstərir. Təbiət canlanır, temperatur yüksəlir və insanlar daha çox açıq havaya üz tutmağa başlayır. Buna görə də bugünün havasından maksimum dərəcədə faydalanmaq üçün planlarınızı əvvəlcədən qurmaq tövsiyə olunur.